idi bu. Ermənilər Allah təpəsinə daşındı. Ermənilər atıldı topun nəticəsində olsa. Hamısı gəlpənin izlərdir. Hamısını özümüz elətdirmişik. Heç bir şey şirkət tərəfindən heç bir şey olmadı. Bax qapısı, pəncərəsi özümüz alıb qoymuşuq. Kanalımıza Tərtər rayon sakini Əntiqə Bayramovanın nümayəndəsi müraciət edərək deyir ki, 44 günlük vətən savaşında onun evinə ziyan dəyib. Onun sözlərinə görə aidiyyatı qurumların evdə təmir işləri aparmadığını və 11 aydır körpə uşağı ilə məktəblərdə qaldığını bildirir. Şikayətçi evdə dağılan yerləri özlərinin təmir etdirdiyini və evin pəncərə və qapısını belə özlərinin aldığını qeyd edir. Kadrlardan da görmək olar ki, evin dam örtüyü olmaması səbəbindən yağan yağış evin içinə sızır və evi yaşanmaz hala salıb. Biz də ümid edirik, məsələni aidiyyatı qurumlar araşdırıb və həll istiqamətində tədbirlər görər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bahaya ətraflı şikayətinin dilindən eşidək. Bu, Bayramova Əntiqənin evidir. Hansı ki, Fərid müəllim gəlib baxıb və bu xanımın evinin polunu belə dəyişmir. Evinin üstünün şiferini belə doğru düzgün vermir. İndi də bugünkü gündə gəlib düzəltmədikləri üçün bax bu gündədir. Bax bütün yağan yaxşamsa evin ortasındadır. Pollar təmiz püskünə düşüb. Sonra gedib deyəndə gətir bunun polunu dəyiş. Deyirlər nəyə görə dəyişməliyik? Nə olub ki pola? Bax nə olduğu bax ortadadır. Baxın. Görsünüz bax bütün yağan yaxşamsa evin içindədir. Nə evin üstünü dəyişmədilər ki gəlib elə evin üstünü vurardılar ki içinə yağış da olmazdı. Bax vurmadılar bax. Dün yağan yağışda hamısı evin içindədir. Bax. 11 aydır bunun yer, bu evin yerisi qalıb məktəblərdə. Bugünkü gündə məktəblərdə gəlib deyirlər ki çıxın da çıxın. 11 ayda sizin eviniz təmir olmadı, düzəlmədi, bərpa olmadı, tikilmədi. Çıxın. Bax indi xanım gəlsin. Bax bu evin yerisi gəlsin. Bax burada nətər yaşasın. Bax gəlsin burada nətər yaşasın. Bax yağan yağış hamısı evin otursun uşağın içindədir. Körpə uşaqla gəlsin bu evdə nətər qalsın bu adam. Öz başına olmayıb bu. Ermənin Allah təpəsinə daşındı. Ermənin atdığı topun nəticəsində olsa. Erməni top atmasaydı buralar dağlardı. Bax ev qalıb qara suvaqda. Hələ biz suvaqdırmışız. Baxın. Bax hamısı gəlpənin izləridir. Hamısını özümüz elətdirmişik. Heç bir şey şirkət tərəfindən heç bir şey olmadı. Bax qapısı, pəncərəsi özümüz alıb qoymuşuq. Bax qapısını, pəncərəsini hamısını özümüz eləmişik. Bax dağılan yeri hördürmədilər. Özümüz hördürmüşük. Millərini özümüz atdırmışıq. Şirkət tərəfindən heç nə olmayıb bir evə. Heç nə. Gəlirlər, baxırlar, yalandan gedirlər. İndi deyirlər ki, nə lazımsa eləyəcəyin, o da ki, necə eləyəcəyin. Biz bu evin polunu dəyişmirik. Bu evin doğru düzgün şiferini düzgün vermir. Bu ev nətər, bax necə olsun, bu evin yəsi harada qalsın. Özü də Kəlbəcər qaşqınıdır. Yalandan qıraqdan gəlib baxıb getməklə diyor. Görsünüz indi nə gündədir. Gəlin vaxtında bunu düzəldin də.